Bugün sənin doğum günündür, əzizim. Nə yaxşı ki, doğulmuşsan bu dünyada. Üzün gülsün, qəlbin coşsun hər an sənin. Qəlbin daim gülər olsun. Gül, əzizim. Ürəkdəki arzuların çiçək açsın, gültər olsun. Zəhmətinin bəhrəsini, bağrını gör, əzizim. Qarşındakı yaşıl ışıq, parlaq olsun, şölə satsın. Qəlbindəki xoş arzular, doğru olsun, qoy çin olsun.